Ama mekanik klasik yani. Çünkü anlayan paylaşım dostlarımızla. Bu maraş mı yok? Hiç yok. Ya gel ano, da kan altında nam var mı? Saberi diyorum. Dostluk yaptı da ben sana gözden düşü dersler çıkıyor. 1億とか売り上げたとかね。顔で人気や、どうなんやろ。ええ。トークあると思う、アイナ。でも写真頼まれ、バシバシだな。写真だ。Dostlar, bu her sefer ben odanda deyir ki, Azerbaycan noob. Yani bu sözler bir şey değil de ya. Düzdeyin, belki başında çatışmıyor. Tete budda, çoxsun. Ne olabilirdi? Belki xəstə adamdır yani. Üstüne düşmeye lazım bir. Görüb size, ya, ben bunu söylememişim bir defa da olsun. Ama yani her sefer odanda deyir Azerbaycan noob. Sonra da üstümüze tüfür. Ekranı görüb size yakin ki. Ya hele linki bu sefer eləyemezsin de. Ama yine eləyəcək bir sırtıq şey. Azerbaycan koy, yaxşı. Özür istiyorsun, bakın gözü Azerbaycan. Getdi. Hansıdır bu? Zaman bitsi Azerbaycan. Getdi ya. Mənim ilə başımı xarab eləmir. İğrənsi bu. Nə? Şefa sana geçib. Axırda sıxın dostlar. Heç buna da atmadılar. Atan yoxdur buna. Baxın gözləyir. 130 çıxarı var. Bilirəm, atanı var bunun. Atacaqlar axırda. Bu gözləyir təsə, baxın. Yaşasın Azərbaycan. Ruslan, çox sular Ruslan. Dostlar, özüm ölüm deyirəm. Yəni, bu həmişə özüm bizə pusu qurur. Həmişə, hamıya pusu qurur. Tək mənə yox, hamıya. Sizə xahişim olur ki, sen özü durmuşsun. Gəlin qardaşımızın qısasını alaq və ya konkret. Gəlin bir anbın dağıdaq. Sən Allah. Axırda yenə deyənməsin, da Azərbaycan noob. Yəni o cəhəndəm, heç axırda yenə tüfürür versin. Tüfürə bilməsin bizə, qoy pərt olsun gətsin. Mənə deyim ki, davay sağ ol. Qasibi daimə, yəni belə belə. Yusif Ləzici. Baxaq görə elə bu səfər bizi kim qutaracaq bu mükemamadan. Bu səfər yox da alırız, birinci səfər. Həmşə ucuzurum. Kazdan. Ekran tıklayın dostlar. Ekran tıklayın. Evet dostlar. Sabi. Sağ ol sana Sabi. Ben sana dostum. Hasan ol. Son 50 saniye dostlar, son 50 saniye. Unutmalıyım ayağım, başka variant yok. Eşk olsun Azerbaycan ordusuna, yaşasın Azerbaycan. Bilirəm, axırda atacaklar dostlar. Yani... Bak hiç söylemirəm, dostu bilin ki, yani bunu axırda atacaklar. Ne olacaktı? Ya başka da işte. Baxın görün mənə kim neyə bilər. Mənim fikrimizdə bir nəfər buradan çıxacaq deyə yəqin ki, nəsə eləsin. Son 15 saniyə. Son 10 saniyə dostlar. Leyla, jam jam. Easy. Kuruna. Okay ka? Maladır. Kurasım arigato Leyla mo. Alapas bayram bir daha. Terbiyesiz. Sağ ol, sağ ol. Çok sağ ol.